sen Səlimə xalanın məktubunu vermisən? Yox. Necə yox? Belə getdim, amma qaldım belə. Səlimə xala, bilirsən, neçə dəfə getdim. Arvad adama elə baxır ki, uşaqlar da yanında idi. Demək, məktubu bir neçə gündür cibində gəzdirirsən, mənə də heç bir söz demirsən. Mənsə sənə ümid var olmuşdum. İncimə sayıdə, sənin üçün çiğnimdə 100 ton yük taşıyaram. Amma bunu demək olmur da. Mən elə bilirdim sənin üçün asan olar. Eybi yoxdur, özüm aparıb verərəm. Saide, kızım, beni bağışla.